Təbrizdə Polo Residence-də bir otaqlı mənzil almaq istəyənlər üçün bu videonu çəkirəm. Bura mənzilin giriş hissəsidir. Giriş hissənin həmən solunda yerləşir sanuzel. Sahəsi olduqca genişdir. Burada belə bir güzgü, dolab, yataq hissə, açılan divan və burada yerləşir mənzilin mətbəx hissəsi. Elektronik alətlər hamısı var, TV və onu da qeyd edeyim ki, mənzildə yayda bu hissədə siz stol, stul qoyub əyləşə bilərsiniz. Yayda bura yaşıl olur. Yəni istirahət üçün bu da ideal təkliflərdən biridir. Bura mənzilin həyət hissəsidir. Bu mənzili almaq üçün bizlə əlaqə saxlayın. Qiyməti də çox münasibdir. Daha ətraflı məlumat üçün əlaqə saxlayın ki, biz sizə mənzili həm göstərək, həm də digər seçimlər verək. Bura binanın reception hissəsidir. Mənzil tam olaraq reception hissənin yanında yerləşir. Yəni sizin lift bir ehtiyacınız yoxdur, çünki mənzil tam olaraq birinci mərtəbədə və receptionun yanında yerləşir.